Sual 5. Məsələn, Allah niyə İbrahim peyğəmbərlə danışdı? Halbuki Quranda İbrahim peyğəmbər Allahdan istəyir ki, ona ölüləri necə diriltdiyini göstərsin ki, ürəyi rahat olsun. Bu isə o deməkdir ki, onun Allah barəsində bir qədər şübhəsi var və imanda zəifliyi var. Bu istəyi etdikdə Allah ondan soruşdu, yoxsa iman gətirməmisən? İbrahim dedi, bəli, iman gətirmişəm, lakin qəlbim aram olsun deyə istədim. Niyə Allah bizimlə danışmır? Bu sual Nex adlı bir qardaşdandır. Bu sual əslində iki hissəyə bölünüb yenidən ifadə oluna bilər. Birinci hissə budur. Niyə Allah İbrahimi seçdi? Niyə onu seçdi və niyə Allah mənimlə danışmır? Birinci suala gəlincə, Peyğəmbər sallallahu aleyhi və aleyh buyurub, Ey Cəbrail, niyə Allah İbrahimi özünə xəlil seçdi? Cəbrail cavab verdi və dedi, çünki o başqalarını doyurardı. Ey Muhammed, İmam Baqir əleyhissalam buyurdu.